Salam, saat 18-ci olan xəbərlərə baxırsınız. Əvvəlcə qısa xəbər başlıqları ilə tanış olaq. Qarabağlı bağlı danışıqlar gələn aya razılaşdırıldı Elmar Məmmədyarov. Gəncənin yeni başçısı Elmar Vəliyevlə bağlı bütün arxivi sildirdi. Bakıda daha bir süpürgəçi qadını maşın vurdu. Rusiya Kerç boğazındakı insidentlə bağlı qərbin tələblərini yerinə yetirməyəcək. Valentina Matviyenko. Azərbaycan və Ermənistan arasında Xarici İşlər Nazirləri səviyyəsində İtaliyanın Milan şəhərində keçirilən görüş zamanı danışıqların gələn ay davam etdirilməsi barədə razılıq əldə olunub. Azərbaycan və Ermənistan arasında Xarici İşlər Nazirləri səviyyəsində İtaliyanın Milan şəhərində keçirilən görüş zamanı danışıqların gələn ay davam etdirilməsi barədə razılıq əldə olunub. Bunu 1 dekabr tarixində Milanda ATƏT-in Minsk qrupunun həmsədrləri və Ermənistanın Xarici İşlər Naziri vəzifələrini icra edən Zöhrab Mlasakyan ilə baş tutmuş görüşün yekununda Xarici İşlər Naziri rəhbəri Elmar Məmmədyarov belə şərh edib. Nazir görüşün 3 saata yaxın davam etdiyini bildirib. 3 saata dək davam edən görüşdə tərəflərin bir-birinin mövqeyini daha yaxşı anlaması baxımından çox mühüm və faydalı danışıqlar aparılıb. Bu formatda danışıqların yaxın gələcəkdə böyük ehtimalla gələn ay davam etdirilməsi razılaşdırılıb. Bal-Y raket sistemlərinin alınması məqsədi ilə danışıqlar aparmamışıq və kompleksin əldə edilməsi niyyətimiz də olmayıb. Bu sözləri Azərbaycan Müdafiə Nazirliyinin mətbuat xidmətindən bildiriblər. Bal-Y raket sistemlərinin alınması məqsədi ilə danışıqlar aparmamışıq və kompleksin əldə edilməsi niyyətimiz də olmayıb. Bu sözləri Azərbaycan Müdafiə Nazirinin mətbuat xidmətindən bildiriblər. Nazirlik son günlər müxtəlif kütləvi informasiya vasitələrində Bal-Y raket sistemlərinin alınmasında Azərbaycanın maraqlı olduğu, lakin Rusiyanın kompleksi Bakıya satışını məqsədə uyğun saymaması barədə yayılan məlumatları təqzib edib. Eyni zamanda onu da qeyd edək ki, Azərbaycan Xəzər dənizi sektorunda təhlükəsizliyin təmin olunması məqsədi ilə müxtəlif ölkələrin müvafiq qabaqcıl müdafiə sistemlərindən və raket komplekslərindən istifadə edilir, deyə məlumatda qeyd olunub. Kommersant yazır ki, Azərbaycan-Rusiya hərbiçilərinin mövqeyi üzündən silah-raket kompleksini ala bilməyəcək. Məqalədə bildirilir ki, Azərbaycan silahlı qüvvələrinin Bal-Y sahil raket kompleksləri ilə təchiz olunması Rusiya Federasiyası Müdafiə Nazirliyinin mövqeyi üzündən baş tutmayıb. Rusiya hərbiçiləri hesab edirlər ki, bu kompleksin raketlərinin hətta ixracat modifikasiyası Rusiya ərazi sularında yerləşən RF Xəzər donanmasının gəmilərinə potensial təhlükə ola bilər. Gəncə şəhər İcra Hakimiyyətinin sabiq başçısı Elmar Vəliyevin fəaliyyəti ilə bağlı bütün materiallar İcra Hakimiyyəti saytının arxivindən silinib. İcra Hakimiyyətinin rəsmi internet səhifəsində Gəncənin keçmiş başçısı Elmar Vəliyevlə bağlı heç bir foto və yazı materiallarını görmək mümkün deyil. Gəncə şəhər İcra Hakimiyyətinin sabiq başçısı Elmar Vəliyevin fəaliyyəti ilə bağlı bütün materiallar İcra Hakimiyyəti saytının arxivindən silinib. Hazırda İcra Hakimiyyətinin rəsmi internet səhifəsində ən köhnə material 18 oktyabr 2018-ci il tarixində yerləşdirilmiş Gəncə şəhər İcra Hakimiyyətinin başçısı Niyazi Bayramovun Almaniyanın Nitro jurnalının əməkdaşlarını qəbul etməsi xəbəridir. İcra Hakimiyyətinin rəsmi internet səhifəsində Gəncənin keçmiş başçısı Elmar Vəliyevlə bağlı heç bir foto və yazı materiallarını görmək mümkün deyil. Xatırladaq ki, Elmar Vəliyev Azərbaycan Prezidentinin 28 avqust 2018-ci il tarixli sərəncamı ilə Gəncə şəhər İcra Hakimiyyətinin başçısı vəzifəsindən azad edilib. Həmin gün ölkə başçısının digər sərəncamı ilə Niyazi Bayramov Gəncə şəhər İcra Hakimiyyətinin başçısı vəzifəsinə təyin edilib. Bakıda daha bir süpürgəçini maşın vurdu. Hadisə səhər saat 7 radələrində paytaxtın Nərmanov rayonu Heydər Əliyev prospektində Bağırov körpüsünün yaxınlığında baş verib. Bakıda piyadanın vurulması ilə nəticələnən yol qəzası baş verib. Hadisə səhər saat 07 radələrində paytaxtın Nərmanov rayonu Heydər Əliyev prospektində Bağırov körpüsünün yaxınlığında baş verib. Ərazidə təmizlik işləri aparan süpürgəçi qadın 1965-ci il təvəllüdlü Muradova Almaxanın pirağa qızı naməlum avtomobil tərəfindən vurulub. Hadisə nəticəsində ağır xəsarət alan Almaxanın Muradova 3 saylı şəhər kliniki xəstəxanasına yerləşdirilib. Xəstəxanadan verilən məlumata görə xəstənin vəziyyəti ağırdır və reanimasiyaya yerləşdirilib. Faktla bağlı araşdırma aparılır.
Rusiya Federasiyası Şurasının spikeri Valentina Matviyenko bildirib ki, Rusiya noyabrın 25-də Keç boğazında saxlanılmış dənizçilər və Ukrayna gəmilərinin qaytarılması ilə bağlı Qərbin tələblərini yerinə yetirməyəcək. Rusiya Federasiya Şurasının spikeri Valentina Matviyenko bildirib ki, Rusiya noyabrın 25-də Kerç boğazına saxlanmış dənizçilər və Ukrayna gəmilərinin qaytarılması ilə bağlı Qərbin tələblərini yerinə yetirməyəcək. Hesab edirəm ki, Rusiya Kerç boğazında baş vermiş və heç kimin araşdırmadığı real hadisələrin səhv təsvirə əsaslanan tələbləri yerinə yetirməməlidir və yetirməyəcək də, Matviyenko deyib. O, Rusiyanın Azov dənizindəki münaqişənin kəskinləşməsindən sonra güzəşdə gedib-getməyəcəyini sualına belə cavab verib. Azərbaycanda məktəbi qızıl medalla bitirən şagirdlərin universitetə yalnız bir imtihan verərək qəbul olunması ilə bağlı təklif yeni hazırlanan ümumi təhsil haqqında qanun layihəsindən çıxarılıb. Azərbaycanda məktəbi qızıl medalla bitirən şagirdlərin universitetə yalnız bir imtihan verərək qəbul olunması ilə bağlı təklif yeni hazırlanan ümumi təhsil haqqında qanun layihəsindən çıxarılıb. Buna səbəb müzakirələr zamanı ekspertlərin təklifə müsbət rəy verməməsi olub. Qanun layihəsinin 13-cü maddəsinin 18-ci bəndinə əsasən ümumi təhsili xüsusi nailiyyətlərlə başa vuran məzunlar müvafiq icra hakimiyyəti orqanının müəyyən etdiyi qaydada qızıl və ya gümüş medalla təltif olunurlar. Bu təhsil haqqında qanunda da əksini tapıb. Yenilik 9-cu bəndlə bağlı idi. Təhsilini qızıl medal ilə başa vuran məzunlar imtahandan azad olunaraq yalnız müvafiq ixtisas üzrə bir imtahan verməklə ali məktəblərə qəbul olunurlar. Bu bənd qanun layihəsindən çıxarılıb. Bu saatlıq bu qədər. Sağ olun.